Son günlər Rusiya sülh məramlı qüvvələrinin nəzarəti altında olan Azərbaycan ərazilərindəki erməni silahlı qruplarının ordumuzun Şuşa, Ağdam, Xocavənd istiqamətindəki mövqelərini intensiv atəşə tutmasının ardınca sülh məramlar reydlərə başlayıblar. Rusiya Müdafiə Nazirliyindən bu reydləri mobil patrol qrupları tərəfindən həyata keçirildiyi bildirilib. Qeyd olunub ki, ötən gün patrol qrupları BTR-82 azirehli transportiyorlarında və yolsuzluq şəraitində hərəkət edə bilən Ural avtomobillərində ümumi istifadədə olan yollardan, eləcə də çətin keçilən qrunt yollardan istifadə etməklə Rusiya sülh məramlarının nəzarətindəki zonanın ucqar rayonlarını gəziblər. Sülh məramların nümayəndəsi Aleksandr İsakovun sözlərinə görə gündəlik olaraq mobil patrol qruplarının qarşısına Rusiya sülh məramlı kontingentinin xidməti ərazilərində iştirakını nümayiş etdirmək, habelə atəşkəs rejiminə əməl edilməsinə nəzarət üçün yerdəşmə həyata keçirmək vəzifəsi qoyulub. Reydlər zamanı hava müşahidəsi həyata keçirilir. Sülh məramların patrolu hər gün Ağdərə, Xocavənd və Laçın dəhlizi boyu patrol vəzifələrini yerinə yetirirlər deyə İsakov bildirib.